İdman Səhərin sadiq tamaşaçıları, salam sabahınız xeyir olsun, hər birinizi xoş gördük. Bugün də İdman Səhər ötən verilişlərimiz kimi maraqlı olacaq. Sizi maraqlı rubrikalar, sujetlər gözləyir. Salam sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman Səhərin növbəti buraxılışı efirdədir. Bu dəfə də sizə xəyalən də qeyd elədik kimi ən maraqlıları yığıb gətirmişik. Sujetlər, rubrikalar, eyni zamanda qonaqlarımız olacaq ki, gözünüz bizdə olsun. Biz isə başlayırıq idman xəbərlərindən. Bugün Azərbaycan Premier Liqasında 14-cü tur start götürür. Özü də çox maraqlı bir maç var. Yəni, turun bəlkə də ən prinsipial qarşılaşmasıdır. Qarabağ və Sabah komandalar arasında keçiriləcək həmin oyun və axşam saat 8-də başlayacaq. Olduqca maraqla izlənilir. Elə mən inanıram ki, stadionda azarkeşlər doldura bilməsələr də, yəni ən azı yarısından çoxu gələcək bu oyuna baxmağa. Qeyd edeyim ki, oyun saat axşam 20:00-da başlayır. Hə, özü də sabah qəbul eləyir Qarabağı. Və Masazırdakı Bank Respublika Arenada oynanılacaq həmin o qarşılaşma İnqilab Məmmədov idarə eləyəcək maçı, ədaləti daha doğrusunu qoruyacaq. Turun digər oyunlarına nəzər yetirək. Deməli, noyabrın 25-də daha 2 oyun keçiriləcək. Əvvəlcə saat 16-da Qəbələ Turan Tovuzu qəbul eləyir. Həmin oyunda Rəvan Həmzəzadə olacaq iş başında, ədaləti o qoruyacaq. 18:30-da isə Səbail və Kəpəz komandaları Asko Arenada, Bakıda üz-üzə gələcəklər. Həmin oyunda da Kamal Umudlu olacaq iş başında hakimlərdən. Turun son 2 maçı noyabrın 26-sına nəzərdə tutulub. Əvvəlcə 15:30-da Neftçi və Araz Naxçıvan komandaları üzə gələcəklər. Əgər yadınızdadırsa, Araz Naxçıvan elə Neftçinin meydanda Neftçini məğlub eləmişdi 1-0 hesabı ilə. Və 18-də turun son maçı olacaq ki, noyabrın 26-sından gedir, ha söhbət. Sumqayıt və Zirək komandaları qarşılaşacaqlar. Həmin oyunda da Əliyar Ağayev, FIFA referisi ədaləti qoruyacaq. Bu nəticələrdən sonra, ümumiyyətlə 13 turdan sonra turnir cədvəlinə də qısa da olsa nəzər yetirək. Qeyd edeyim ki, hələ də Zirə turnir cədvəlinin lideridir. 27 xalı var komandanın. Qarabağ isə bir xal az toplayıb və ikinci pillədə qərarlaşıb. Üçüncü, dördüncü pillələri hərəyə 21 xalı olan Sumqayıt və Səbail komandaları qapıyırlar hələ ki. Çox sağ ol Orxan, ətraflı məlumat üçün və idman xəbərlərimizlə davam edirik. Qadın voleybolçular arasında Azərbaycan çempionatında ikinci turun oyunlarının təqvimi bəlli olub. Maçlar noyabrın 25-də Bakı və Gəncədə keçiriləcək. Ev oyunlarını Gəncə Olimpiya İdman kompleksində keçirən Gəncənin bu dəfəki qonağı isə Azərrail olacaq. Və görüş saat 18:00-da başlayacaq. Həmin gün Bakıda Gənclər və İdman Nazirliyinin voleybol mərkəzində 2 görüş nəzərdə tutulub və əvvəlcə saat 15:00-da Murov Az Terminal və Milli Aviasiya Akademiyası komandaları meydana çıxacaqlar. Saat 18:00-da isə Abşeronla UNEF üz-üzə gələcək. Bizimkilərin, daha doğrusu azərbaycanlı futbolçuların biləcərdən o tərəfə çıxa bilmədiyi vaxtda Qazaxstanlı futbolçu ilə İngiltərənin nəhəngi maraqlanır. Ümumiyyətlə, son vaxtlar Qazaxstan futbolunun uğurlarından tez-tez danışa bilirik. Bizimkilər elə ciddi uğurla yadda qala bilmirlər axı hələ. Nəyəsə ki, Qazaxstan millisinin Avropa çempionatının final mərhələsində yüksələ biləcəyi və hələ ki, şansı saxladığı haqqında məlumatınız var yəqin. Bu dəfə isə, deməli, həm Qazaxstan milli komandasının, həm də Zenitin müdafiəçisi Nurali Aliplə Manchester United maraqlanır. Yəni, yaxın günlərdə eşitsəz ki, tərəflər artıq razılaşıblar, təəccübləməyin. Davam edirik. Həndbol haqqında məlumat vermək istəyərdim. Belə ki, həndbol üzrə kişi və qadınlar arasında 30-cu Azərbaycan çempionatlarında 3 turun təqvimi bəlli oldu. Noyabrın 25-də 3, ertəsi gün isə 2 oyun keçiriləcək. Və ilk günün görüşləri Azərbaycan Həndbol Federasiyası Arena İdman kompleksində, noyabrın 26-dakı qarşılaşmalar isə Kür Olimpiya Tədris İdman Mərkəzində təşkil olunacaq. Onu da nəzərinizə çatdıraq ki, Kür Olimpiya Tədris İdman Mərkəzində keçiriləcək kişilərin Kür-Qarabağ oyunu Azərbaycan Həndbol Federasiyasının rəsmi sosial hesablarında yayımlanacaq və nəzərinizə çatdıraq ki, 3-cü turda kişilər 25 noyabrda 12:00 İdman Akademiyası ilə Azəryol, 14:00-da Bakı Dinamo, 26 noyabrda isə 16:00-da Kür-Qarabağ komandaları üz-üzə gələcək. Bütün komandalara uğurlar arzu edirik. Futbol üzrə Azərbaycan Yüksək Liqasında 8-ci tura yekun vuruldu. 3 oyun keçirildi, 6 komanda mübarizə aparıraq ölkə çempionatında. Deməli, Baku Fari Araz Naxçıvanla qarşılaşırdı. Araz Naxçıvan illərdir Azərbaycanda futbolun demək olar ki, lideridir və bu dəfə də
qələbə qazandı. Baku Fari 4-3 hesabı ilə məğlub elədi. Neftçi rekord klub komandalarının qarşılaşmasında böyük hesablı qələbə qeyd alındı. Daha doğrusu Neftçi rekord klubu 8-1 hesabı ilə üstələdi. Turun daha bir maraqlı qarşılaşması var idi ki, bu oyunda qalib müəyyənləşmədi. Soruşsaz ki, həmin oyunda qapılara ümumiyyətlə neçə qol vuruldu? Mən 18 qol deyərdim və 9-9 hesablı heç-heçə. Həqiqətən, yəni hər dəfə tez-tez rast gələ biləcəyimiz bir hesab deyil. Nəyəsə ki, bu nəticələrdən sonra Futzazra Azərbaycanın Yüksək Ligasında 8 turdan sonra. Araz Naxçıvan yenə də liderdir. Komandanın 19 xalı var. Sonrakı pillələrə nəzər yetirək, 17 xalla Neftçi ikincidir, 15 xalı var Baku Fairin üçüncü pillədə qərarlaşıb. Yasamal 8 xalla növbəti, sonuncu pillələri isə rekord klub və U19 komandaları qapıyırlar. Və Orxan, hazırda İdman Səhərin izləyiciləri üçün maraqlı bir məlumatı nəzərinə çatdırmaq istəyirəm. Burada dünyanın ən yaraşıqlı 10 idmançısının adı açıqlanıb və mən indi sizə deyəcəm hansı standartlara uyğun seçilib, indi diqqətiniz bizdə olsun. Qadınlar dünyanın ən yaraşıqlı 10 kişi idmançısını seçib. Birinci yerin sahibi təcrübə səbəb oldu. Döyüş sənədləri və futbol idman növlərinin üstünlük təşkil etdiyi siyahıda sıralama 2000 qadının verdiyi səslə müəyyən edilib. 30 idmançı arasında keçirilən səs vermə nəticəsində birinci yerdə qərarlaşan idmançı böyük təəccüb doğurub və hətta necə yəni deməyə vadar edib. Ən cazibədar kişi idmançılar arasında 10-cu yeri Conor McGregor, 9-cu yeri Lionel Messi, 8-ci yeri Rory McGregor, 7-ci yeri Jack Grealish, 6-cı yeri Erling Haaland, 5-ci yeri Cristiano Ronaldo, 4-cü yeri isə Lewis Hamilton qazanıblar. İlk üçlükdə 3-cü yerə Travis Kelce sahib olub, 2-ci yerdə Anthony Joshua qərarlaşıbsa, 1-ci yerin sahibi də Tyson Fury olub. Belə bir məlumatımız var idi, istədik sizin də xəbəriniz olsun. Davam edirik. Xəbərlərlə. AFFA İntizam Komitəsi Neftçinin futzalçısı Namiq Məmmədkərimovu 4 oyunluq cəzalandırıb. Buna səbəb isə 43 yaşlı oyuncunun Araz Naxçıvanla maçda etdiyi hərəkət səbəb olub. Azərbaycan millisinin sabiq üzvü 27-ci dəqiqədə ikinci sarı vərəqəni aldıqdan sonra rəqib futzalçıya əli ilə hərəkət göstərmişdi. Buna görə də həmin idmançıya cəza tədbiq edilmişdi. Bir təqvimə də nəzər yetirəcəyi, ancaq əvvəlcə bir şəxs haqqını danışmaq istəyirəm. Böyük kapitan deyirdilər, Qalatasarayda oynuyordu vaxtı ilə. Bülənd Korkmaz, yəqin ki, xatırlamamış olmazsınız. Vaxtı ilə Azərbaycanda da çalışıb. Səhv eləmirəmsə, 2009-2010-cu illər aralığında Bakı klubu var idi. Bakı klubunu çalışdırırdı. Müəllimin indi deyəsən 55 yaşı tam olur. Neysə ki, Bülənd Korkmaz, böyük kapitan, qeyd edeyim ki, sonuncu dəfə Rizə Spor klubunu çalışdırıb. Hələ ki, məşçi kimi, futbolçu kimi qazandıqların qazana bilmir. Ancaq mənə elə gəlir ki, bu da bir zaman alır. Müəyyən müddətdən sonra Bülənd Korkmazı da məşçi kimi böyük uğurlar qazanmış bir mütəxəssis kimi buradan xatırlayacaq. Nəyəsə ki, onu da qeyd edeyim ki, Bülənd Korkmaz həm də 2002-ci ildə yadınızdadırsa, Yaponiya və Cənubi Koreyada keçirilən dünya çempionatında bürünc medal qazanmışdı. Həmin o heyətdə var idi. Nəyəsə ki, bugün keçirilən, ümumiyyətlə, tarixdə bugünə bir nəzər yetirək görə, ümumiyyətlə, indiyə kimi nələr baş verib, kimlərin alt günləri olub. Baxın. Azərbaycanın görkəmli idman xadimi Ağaca Nəbiyev 1937-ci il noyabrın 24-də Bakıda dünyaya gəlib. Keçmiş ittifak dövründə ölkənin tanınmış boksçularından biri idi. Sonradan uzun müddət Azərbaycan Boks Federasiyasının rəhbəri olub. Ağaca müəllim, beynəlxalq dərəcəli hakim kimi də Respublikamızı mötəbər yarışlarda layiqincə təmsil edib. 30 ilə yaxın Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru olub. Ağaca Nəbiyev texnik elmlər namizədi, professor, əməkdar elm xadimidir. O, həm də ictimai-siyasi xadim kimi fəaliyyət göstərib. Respublika Milli Məclisinin deputatı eyni zamanda Milli Olimpiya Komitəsinin baş katibi olub. Rusiyalı qılınc oynadan Viktor Sidyak 1943-cü ilin bugünündə anadan olub. 4 dəfə Olimpiya, 7 dəfə Dünya Şempionu, 3 dəfə Avropa Kuboku və Universiadanın qalibi. Bu titulların hamısı ona məxsusdur. 1973-cü ildə Beynəlxalq Qılınc Oynatma Federasiyası Viktor Sidyakı mövsümün ən yaxşı qılınc oynadanı elan edib. O, karyerasını başa vurandan sonra məşqçiliyə başlayıb. 1994-2002-ci illərdə İtaliyanın Fides qılınc oynatma klubunda çalışaraq perspektivli idmançılar hazırlayıb. Onun yetirməsi Aldo Montana da Olimpiya çempionu adını qazanıb.
Daha sonra Belaruslar Peşəkar Boks Asosiasiyasının baş katibi olub. 2007-ci ildən Rusiya Beynəlxalq Olimpiya İhtiyatları Mərkəzinə rəhbər edib. 24 noyabr Türkiyəli futbolçu Bülent Korkmaz'ın da ad vurdu. Onun kariyerası Galatasaray klubu ile bağlı. 1984-cü ildən 2005-ci ilə qədər Sarı Qırmızıların heyətinə çıxış edən müdafiəçi 630 oyunda meydana çıxaraq 16 gol vurub. Türkiyə çempionatında 8, Ölkə Kubokunda 6 dəfə qalib gəlib, 5 dəfə isə Super Kubok kazanıb. Bülent Korkmaz eyni zamanda UEFA Kuboku və Qitə Super Kubokunun sahibidir. Uzun müddət Galatasarayın kapitanı olan futbolçu Türkiyə millisinin əsas simalarından biri sayılırdı. Kariyerasını bitirəndən sonra məhcəliyyət fəaliyyətlə başlayıb. Bülent Korkmaz bir müddət Azərbaycanda da işləyib və Bakı klubunun baş məşqçisi olub. Kariyerasını bitirdiyini elan edib. Argentinalı Lionel Messi Barcelona'nın heyətində beynəlxalq klub turnirlərində 100 gol həddinə çatan ilk futbolçu kimi tarixə düşüb. Əlamətlər hadisə 2016-cı il noyabrın 24-də olub. Həmin günə də Çempionlar Liqasında 92, klublar arası Dünya Çempionatında 5, UEFA Super Kubokunda isə 2 dəfə olmaqla cəmi 99 dəfə fərqlənib. UEFA Çempionlar Liqasının qrup mərhələsində Barça Şotlandiyanın Celtic klubuna 2-0 hesab ilə qalib gəldi. Hər iki topu Messi vurdu. Beləliklə o, klub turnirlərində 100 gol həddinə çatan daimi rəqibi. Madrid Realının forvardı Cristiano Ronaldo'dan bir neçə gün tez çatır. İstəyirəm, qısa da olsa transfer xəbərlərinə nəzər yetirək. Əslində, bir qədər əvvəl, verilişin əvvəlində Nurali Aliplə Manchester United'in maraqlandığı haqqında məlumat vermişdim. Elə Manchester United'dən söz düşmüşkən. Deməli, Casemiro Əl Nəsrlə danışıqlar aparır. Bundan başqa bir də Manchester United Mehdi Tarimini transfer etmək istəyir. Fənərbaxça yanvarda Atletico'dan Çağlar Söyüncünü icarəyə götürmək niyyətindədir. Məbləğ nə olur olsun, Qaltasaray Saşa Boyu satmaq niyyətində deyil. Arda Gülər deyib ki, futbol üçün darıxıram. Bu həftə sonu həm də Kadislə oyundan əvvəl Realın cəmi 15 oyuncusu hazırdır. Əksəriyyəti zədəlidir axı. Nəyəsə ki, bu arada La Liga rəhbərliyi Barcelona klubuna yanvarda Vitor Rogier transferi üçün icazə verib. Buna səbəb Gavinin uzun müddətli zədə almasıdır. Barcelonadan söz düşmüşkən Katalonya klubu zədəli Gavinin əvəzinə Paris Saint-Germain-dən həm də Carlos Soler və ya Fabian Ruiz-i də transfer etmək istəyir. Qısa da olsa transfer xəbərləri haqqında bu qədər. Mən isə hakimlər haqqında olan xəbəri nəzərinizə çatdırmaq istəyirəm. Belə ki, elit və birinci dərəcəli futbol hakimləri üçün seminar keçirilib. Tədbir Milli Asosiasiyanın inzibati binasında təşkil olundu və Hakimlər Komitəsinin sədri Barış Şimşekin rəhbərliyi altında burada bir çox hakimlər iştirak etdi və bu seminarda köməkçi hakimlərlə çalışan türkiyəli mütəxəssis Tarıq Onqun da iştirak etdi. Bir basketbol xəbəri də var, ancaq növbəti təqvimindir. Təqvimi təqdim eləyək, elə ondan sonra artıq xəbərlərimiz haqqında məlumat verəlim. Sırada Amerikalı idmançı Carmelita Jeter'in doğum günüdür və bu idmançının 44 yaşı tamam olur. İdman səhərdə də idmançının uğurları, nailiyyətləri haqqında ətraflı izləyə biləcəksiniz. İzləyək. Amerikalı qadın atlet Carmelita Jeter 1979-cu il noyabrın 24-də anadan olub. O, əsasən qısa məsafələrə qaçır, habelə estafet üzrə ixtisaslaşır. İdmançının ilk yüksək nailiyyətləri 2007-ci ildə Yaponiyanın Osaka şəhərində keçirilən dünya çempionatına təsadüf edir. Jeter həmin yarışda bir qızıl və bir bürünc medala layiq görülür. İmumən, Amerikalı sprinter dünya çempionatlarında 3 qızıl, 1 gümüş və 3 bürünc mükafatın sahibi olub. O, müvafiq yarışlarda ardıcıl 4 dəfə fəxri kürsüdə yer tutub. Katerina Jeter London Olimpiadasında müxtəlif məsafələrə qaçışlarda bir dəst medal qazanıb. O, elə indi də 100 metr məsafəyə yarışda öz həmvətəni Florence Griffith Joyner'dan sonra ən yaxşı nəticə göstərən ikinci atletdir. Jeter 25 may 2023-cü ildə Las Vegas'dakı Nevada Universitetində yüngül atletika və cross proqramlarının yeni baş məşqçisi seçilir.
Bir qədər əvvəl basketbol xəbərindən xəbər vermək istəyirdim ki, əvvəlcə dedim, təqvimə baxaq, sonra qayıdacaq, yenidən növbəti dəfə basketbol haqqında danışarıq. Nəysə ki, Azərbaycan çempionatında 5-ci tura start verib. Deməli, bir maraqlı qarşılaşma olub Sərhədçi və Gəncə komandaları arasındakı həmin oyunda cüzi üstünlük qazanıb Sərhədçi və həmin o üstünlük sayəsində qələbəyə sevinib. 109-108 hesabı ilə məqlub eləyib Gəncə klubunun basketbolçuların. Turun digər oyunları, misal üçün, noyabrın 24-də bir oyun olacaq. Saat 15 tamamda Xırdalan NT-də Indigo komandasını qəbul edəcək Sumqayıtda. Və turun növbəti görüşü, misal üçün, noyabrın 25-də 2 oyun var. Saat 15-də Cəllabad Sumqayıtı qəbul edir. 18-də isə Neftçi və Sabah komandaları üzrə gələcəklər. Və turun sonuncu qarşılaşması noyabrın 26-sına təsadüf edəcək ki, səhər saat 12-də Şəki və Xəzri komandaları münasibətləri aydınlıq gətirəcəklər. Qeyd edəyim ki, hazırda turnir cədvəlində 4 turdan sonra Xəzri komandası liderdir. Neftçi, Sərhədçi növbəti pillələri tuturlar. Bundan başqa Sabah NT-də Indigo, Xırdalan, Cəllabad, Gəncə, Sumqayıt və sonuncu pillədə Şəki komandası qərarlaşıb. Voleybolla davam edirik, çünki 18 yaşa dək voleybolçu qızlardan ibarət Azərbaycan millisi Latviyada keçirilən Şərqi Avropa Zonal Asosiasiyası çempionatındadır və artıq burada yarışlar keçirilir. Sonuncu yarış noyabrın 26-sında yekunlaşacaq, amma bugünə olan nəticəni sizin nəzərinizə çatdırmaq istəyərdim. Şahin Çatmanın baş məşqçisi olduğu kollektivimiz bu dəfə Litva ilə təəssüflər olsun bacarmadı. Əvvəlki turlarda Latviya, Ukrayna və Estoniyaya 0-3 hesabı ilə uduzdu millimiz və Litvalılar da eyni hesabla yenildi. Onu da nəzərinizə çatdıraq ki, Avropa 2024-də seçmə xarakteri daşıyan yarışın reqlamentinə əsasən çempion olacaq komanda qitə birinciliyinin final mərhələsinə vəsiqə əldə edəcək. Bu arada İspanyada La Liga-nın ötən mövsüm üzrə mükafatçıları müəyyənləşib. Ən yaxşı oyunçu, ən yaxşı daha çox qol vuran müxtəlif nominasiyalar üzrə. Mən deyəcəm indi hansı nominasiyanı kim qazanıb. Ancaq görünən odur ki, hər üç mükafatı Barcelonalılar yığışdırıb aparıblar həmin o mükafatlandırma mərasimindən. Çünki ötən mövsüm axı çempion olmuşdular. Nəysə ki, La Liga-da mövsümün bombardiri adını Lewandowski qazanıb. İspanlar ona Pichichi deyirlər. Həmin o mükafatı alıb Lewandowski. Azarkeşlərin sevimlisi Pedri olub. Hə, bir də MVP, yəni mövsümün oyuncusu Ter Stegen. Həmin o ada layiq görülüb ki, Ter Stegenə başqa bir nominasiyanda qalibi olub ki, bu dəfə Zamora mükafatı, yəni mövsümün qapçısı mükafatını əldə edib. Yeri gəlmişkən, elə mükafatlandırmadan söz düşmüşkən, ən yaxşılardan danışmışkən, bir şey də qeyd edəyim ki, misal üçün, 2023-cü ilin ən yaxşı futbolçu namizədləri haqqında maraqlı bir sujetimiz var. Təklif edirəm ki, həmin o sujeti izləyək, qaydaçıyır. Futbol komanda oyunu olsa da, bəzən oyunçular arasında liderliyi mübarizəsinə də şahidliyə edirik. Belə olduğu təqdirdə bir-birlərini müxtəlif statistikalarda geridə qoymağa çalışan futbolçular ilin sonunda mükafat qazanmaqla bunun bəhrəsini də görürlər. Həmin mükafatlardan biri Globe Soccer Awards və ya digər bilinən adı ilə Dubai Dor'dur. Hər il Birləşmiş Ərəb Əmirliklərinin ən böyük şəhəri olan Dubai-də təqdim olunan mükafat 2023-cü il üçün namizədlərin açılıb. Ən yaxşı kişi futbolçu nominasiyasında Əl-İttihada çıxış edən Kərim Benzema, Əl-Nəsrin Portuqaliyalı ulduzu Cristiano Ronaldo, Real Madriddən Jude Bellingham, Manchester City-nin futbolçusu Kevin De Bruyne, komanda yoldaşları Erling Haaland, Phil Foden və Jack Grealish yer alır. Bundan əlavə siyahıda Barcelonadan Robert Lewandowski, PSG-dən Kylian Mbappé, Liverpoolun misilli ulduzu Məhəmməd Salah və Inter Miami-nin Argentinalı oyuncusu Lionel Messi kimi ulduz futbolçularda qərarlaşıblar. Burada həmçinin azarkeşlərin favorit oyuncusu, ən yaxşı qadın futbolçu, ilin kişi və qadın futbol klubları, ilin baş məşqçisi, ən yaxşı qapçı və yarım müdafiəçi, ilin klub prezidenti kimi müxtəlif nominasiyalarda ən yaxşılar seçiləcək. Qaliblərin adına səs vermə əsasında aydınlıq gələcək və tədbir yanvarın 19-unda təşkil olunacaq. Fransanı 17 yaşlıların dünya çempionatından uzaqlaşdıra bilərlər. Deməli, Montpellier-in üzvü Yanis Issoufou Fransaya qədər tənsəndəmə Nigerin U17 yığmasında da oynayıb. Hətta Niger seçməsi ilə birlikdə təsnifat mərhələsini uğurla başa vurub. İndi Fransa Futbol Federasiyası deyir ki, bizim xəbərimiz olmayıb. Ancaq yəni, bu keçmir də belə şeylər. Ona görə də ola bilsin ki, Fransanı uzaqlaşdırsalar, uzaqlaşdırsınlar, uzaqlaşdırsalar
Məncə, ədalətli qərar olar. Deməli, qərar hamı üçün eyni olmalıdır məncə, mənə gəlir. Ona görə də ədalətli olar deyirəm. Və Orxan, sırada daha bir dinamik, rəngarəng sujetimiz var və izləyicilərimizi çox gözlətməyək. 2000-ci illərin ən yaxşı hücumçularını izləyəcəksiniz. Buyurun. Futbol tarixində müəyyən dönəm ərzində tanınaraq iz qoyan futbolçular nəinki həmin illərdə, hətta uzun müddət sonra gələcək nəsillərin də yaddaşında özünə yer edir. Bugün 1990-2000-ci illərdə futbol həvəskarlarının sevimlisinə çevrilən hücumçulardan danışacaq. Heç şübhəsiz qeyd edəcəyimiz adların ən başında mərkəz hücumçusu mövqeyində çıxış etmiş sabiq braziliyalı futbolçu Ronaldo gəlir. 3 dəfə FIFA versiyası ilə ilin oyuncusu seçilən və 2 dəfə də qızıl top mükafatının qalibi olan Ronaldo 1990-cı illərə damğasını vuran futbolçudur. Onu müasir futbolun inqilabçısı saymaq olar. Karyerasının zirvə nöqtəsində olduğu 2000-ci illərdə dizindən zədələnməsi onu futboldan bir neçə il kənar qoydu. Avropanın aparıcı klublarında çıxış edən yekədiş ləqəbli futbolçu 2011-ci ildə 18 illik karyerasını bitirdiyini açıqladı. İlə birgə 1998-ci il dünya. 2000-ci ildə isə Avropa çempionu olan Thierry, Arsenalda çıxış etdiyi dövrlərdə 4 dəfə İngiltərə çempionatının bombardiri, 2 dəfə də qızıl butus mükafatını qazanır. Bundan sabah o, Monaco, Juventus, Barcelona, New York Red Bulls kollektivlərində də çıxış edib. Peşəkar futbolçu karyerası ərzində Dinamo Kiyev, Milan və Chelsea kimi klubların şərəfini qoruyan Andrey Shevchenko da həmin illərdə ən çox sevilən hücumçulardan olub. O, 48 qollu Ukrayna milli futbol komandasının bombardiridir. Shevchenko'nun karyerasında bir çox mükafatlar olub. Onlardan ən nüfuzlusu isə 2004-cü ildə qazandığı qızıl topdur. Sheva 2003-cü ildə Milanla UEFA Çempionlar Liqasını, həmçinin Ukrayna, İtaliya və İngiltərədə müxtəlif liqa və kubokların qalibidir. O, həmçinin 2005 və 2008-ci illərdə Çempionlar Liqasının finalında oynamaq imkanı da əldə edib. Andrey 2004-cü ildə FIFA-nın 100 illik yubiley tədbiri çərçivəsində yaşayan ən yaxşı 100 futbolçudan biri seçilir. Belə hörmətli tamaşaçılar, reklamları da izlədiyiz. Ondan əvvəl sujetimiz də var idi. Yəqin ki, ona da baxmışsınız. Və yenidən studiyadayıq. Elə bir məqamdır ki, qonağı çağırmaq məqamıdır. Əslində, qonaqlarımız 2 nəfər olmalıydılar. Hal-hazırda tıxac olduğundan şəhərdə, paytaxtımızda biraz gecikir. Yəni, gələn kimi studiyamıza gələcək. Nəsə ki, qonağımız, burada olan qonağımızı çağır gəlsin, zəhmət olmasın. Rəna Əmrəliyeva, motivator, şəxsi inkişaf üzrə mütəxəssis. Sabahınız xeyir olsun, Rəna xanım. Xeyir, xoş gəlmişsiniz, Rəna xanım. Salam, sabahınız xeyir olsun. Çox yaxşı olardı ki, siz verilişdən əvvəl, bir az da əvvəl gələ bilsəydiniz, başa düşürəm, tıxacdır, Əhmədlidən bura gəl, get, yəni problemdir konkret. Ancaq mən istəyərdim ki, verilişdən əvvəl burada olsaydınız, bizi motivasiya edərdiniz. Bugün idmanda doğrudan çox lazımlı şeydir, yəni insan özün necə hazırlaya bilər, onu hazırlamaq lazımdır da. Bax, istəyirəm bu prosesi bizə izah eləyəsiniz, buyurun. İlk öncə sizi və hörmətli tamaşaçılarımızı salamlayıram. Günümüzü ümumiyyətlə, hər nə olur olsun, günümüzü xoş fikirlərlə, gözəl fikirlərlə başlamaq lazımdır. Belə ki, oyandığımız, məsələn, günə başladığımız an adətən yatağımızdan başlayır. Yəni, gözlərimizi açıb ilk növbədə özümüzü motivasiya etdiyimiz yer yatağımızdır. Və əlbəttə ki, yataqdan qalxan zaman artıq gününün məhsuldar olması üçün sən ilk növbədə bir impuls ötürməlisən, fikirlərini, düşüncələrini tamamlamalısan. Əgər siz gün ərzində səhər tezdən öz fikirlərinizi problemlərə, mənfi belə deyim, problemlərə və digər düşüncələrə yönəldirsinizsə, sizin gününüz və ümumiyyətlə sağlamlığınız belə deyim də, aşağı səviyyəyə düşür. Amma sabah oyanınca gözəl musiqilər altında, gözəl düşüncələr və bir növ özünüz özünüzə motivasiya kimi dəstək olursunuz və motivasiya salırsınız və beləcə bu quruluş günün axırına qədər sizi yəni aparır.
Burada ilk növbədə bir var xarici motivasiya, bir var daxili motivasiya. Biz hər zaman mütəxəssis kimi önəririk ki, daxili motivasiyanızı saxlayasınız. Xarici motivasiya çünki yəni keçən bir şeydir, belə deyim. Biz mütəxəssis olaraq bir insanı hər hansı bir istiqamətdə hazırlayırıqsa, ona motivasiya ötürürük və belə deyim, seçdiyi yola bir itəliyirik. Amma onun o yolda doğru yürüməsi öz daxili motivasiyasından asılıdır. İnsanı, Rəna xanım, üzr istəyirəm. İnsanı daha yaxşı motivasiya eləyə bilərlər, yoxsa özü-özün motivasiya eləyə bilərlər? Yəni, bəli, qeyd etdiyim kimi, insanın daxili motivasiyası daha güclüdür. Çünki bu düşüncə formalaşır və düşüncəni formalaşdıranda sən daxili bir enerji alırsan və o enerji səni aparır. Məsələn, belə deyək, hal-hazırda idmanla məşğul olan, müəyyən şəkildə bir kütlə atmaq istəyən insanlar var. Onların iradə gücünü yalnız özləri formalaşdıra bilər. Biz əlbəttə ki, gözəl bədən formasında olan insanları göstərə bilərik, idmanın nə qədər sağlam olduğunu qeyd edə bilərik, amma insan iradəsini özü formalaşdırır. Bilirsiniz ki, mütəxəssislər də daim idmanla zala gedirik, zaldan məşq edirik və idman zalında bu motivasiya 3 ay, 4 ay davam edə bilər. Amma idmanı sağlam həyat olaraq öz həyatınıza daxil etmək artıq öz iradəmizdən asılıdır. Çünki siz bir seçim edirsiniz, qərar verirsiniz. Mən sağlam həyatımı yaşamaq istəyirəm, yoxsa mütəmadi olaraq idmanla məşğul olub sadəcə gözəl bir bədən forması ilə gözəl görsənmək mi istəyirəm? Yəni, mütləq şəkildə düşüncədən çox şey asılıdır ki, siz idmana və yaxud da sağlam qidaya nə üçün başlayırsınız? Və elə Rəna xanım, düşüncələr dediniz, elə ən gözəl duyğulardan biri də yaxşılıq etmək hissidir, xeyrxahlıqdır. Hətta belə bir deyim var ki, pisliyə yenilmə, elə pisliyə də yaxşılıqla cavab ver. Bax, bu haqda danışaq, xeyrxahlıq hisslərindən, yaxşılıq etmək, şükür hissindən səhər-səhər ilə bu mövzuya toxunsaq yaxşı olar. Ümumiyyətlə, ən gözəl yaxşılıq insanın özünə etdiyi yaxşılıqdır. Çünki biz bir can daşıyırıq, bizim bir ruhumuz var və eramıza uyğun olaraq belə deyim, əvvəl deyirdik ki, sağlam bədənin sağlam ruhu olur. İndi artıq fərqlidir, sağlam ruhun sağlam bədəni olur. Buna görə də ilk növbədə ruhumuzu düşünməliyik, düşüncəmizi formalaşdırmalıyıq, yaxşılıq etməyi bacarmalıyıq. Çünki yaxşılıq etdikcə insan daha uzun ömürlü olur. Yaxşılıq edirsən, bir duyğu hissi alır səni, bir enerji alır, fərqli bir enerji alır səni. Çünki hər hansı bir təşəkkür edəndə, başqa təşəkkürü alanda belə müəyyən bir serotonin maddəsi yaranır ki, beynimizdə o bizi daha xoşbəxt edir və bu da müəyyən şəkildə sağlamlığımıza da əlbəttə ki, təsir edir və bizi daha sağlam həyatımızı davam etməyə kömək edir. Və tövsiyə edirik ki, əlbəttə ki, yaxşılıq etsin insanlar nə qədər bizim həm yaxşılıq edəndə də onu geri almış oluruq, çünki həyat bumerangdır. Etdiyimiz pisliklər də, yaxşılıqlar da bizə çoxalaraq geri dönür. Maraqlı bir siz, misal üçün, olur ki, səhər tezindən motivasiya üçün kimsə zəng eləyir ki, Rəna xanım, mənə motivasiya verin. Olub belə şey? Bəli, olur. Əgər olubsa, nə deyirsiniz sonra, nə məsləhət görürsünüz? Bizi də deyin, bizim də xəbərimiz olsun. Bəli, səhər, məsələn, zəngdən əlavə dostlar, tanışlar adətən olur, zəng edirlər. Bilirlər ki, səhər tezdən mən daha gümrah ruhda oluram. Çünki özümün də bir rutin qaydam var, o qaydalara riayət edirəm. Və buradan əlbəttə ki, tamaşaçılara da tövsiyə edərəm ki, səhər tezdən ilk növbədə ayılanda birinci qidanıza fikir verin. Çünki ilk növbədə qidalandığınız maddə sizi gün ərzində gümrah və ya yorğun saxlamağa bir, belə deyim də, təsir edə bilər. Təsir edə bilər, şəkərdən uzaq olmaq lazımdır səhər tezən. Kofe içmək, qəhvə içmək olar. Soyuq duş qəbul etmək mütləq şəkildə vacibdir, çünki bu da müəyyən hüceyrələrə aktivlik verir. Və musiqi ilə başlamaq, xoş musiqi ilə başlamaq. Yəqin ki, siz də fikir vermişsiniz. Adətən səhər tezən qulaq astığımız ilk musiqi gün boyu beynimizdə fırlanır, yadımızda qalır və hətta onun sözləri belə bizim həyatımıza, özümüzə, ruhumuza təsir edir. Səhər tezdən olur, adətən mən taksiyə minirəm və sürücü ilə müəyyən şəkildə söhbətlərimiz olur.
olur bir narazçılıq olur insanlarda. Mən çalışıram ki, hər zaman mənim yanımda ümumiyyətlə həyatdan narazçılıq edən insanlara bir xoş motivasiya verim. Çünki həqiqətən ömrümüz qısadır və müəyyən bir şəkildə bu həyatı gözəl yaşamaq lazımdır. Gözəl düşüncələrlə yaşamaq lazımdır. Çünki dünyaya nə cür baxırıqsa, dünya bizə o cür də cavab verir. Taksidə bu gün başımıza nə gəlir? Maraqlı. Bugün əlbəttə ki, bilirsiniz, qonaqlarımız var. Buna görə də müəyyən şəkildə həm özümüz də şərait yaratmalıyıq ki, qonaqlarımız bizim ölkədə gözəl qarşılansın. Həm də ki, aydın məsələdir ki, səhər zaten tıxac olur və bunun narahatçılığını keçirtmək özü bir problem yaradır bir insan üçün. Sən zaten düşündükcə o problemi biraz da çoxaldırsan. Tıxac var və biraz ola bilər ki, evdən daha tez çıxa bilərsən və yaxud da ki, mən bugün hətta sürücünü biraz çox tələsdirdim və sonra dedim ki, narahat olmayın. Çox geciksəm, bəlkə də düşüb ayaqla da yürüş edə bilərəm. Bu da bir idmandır, bu da bir sağlamlıqdır yəni. Rəna xanım, istəyərdik ki, hər kəsə maraqlı olan suallardan biri də beyin fəaliyyətimizi yaxşılaşdıran üsullardan danışaq. Çünki hər kəs istəyir ki, uğurlu olsun, hər kəs istəyir ki, beyində olan o informasiya alış-verişini sürətləndirib nəticəyə tez nail olsun. Buyurun. Beynimizi nə cür yaxşı inkişaf etdirə bilərik? İlk növbədə beynimizin inkişafı qidamızdan asılıdır, belə deyim. Omega 3 ilə vitamini ilə bol olan maddələrlə qidalanmaq lazımdır və düşüncəni, belə deyim, biz artıq özümüz beynimizi idarə etməyə, özümüzü sövq etməliyik. Məsələn, səhər tezdən yataqdan qalxanda bəzən əzgin oluruq, amma o informasiyanı sən beynə ötürməlisən ki, bəli, mən yorğun olsam da qalxmalıyam, idmanla məşğul olmalıyam, işim var, sevdiyim bir işə getməliyəm. Yəni, özünüz daxili o beyni idarə etməyi öyrənməlisiniz. Qısa bir müddətdə, 21 gün ərzində əslində beyin formalaşır. Siz onu qidanıza da, idmanınıza da daxil edə bilərsiniz. Məsələn, 21 gün ərzində əslində yeni həyata əgər daxil olursa, 21 gün çətin olur. 21 gündən sonra bu sadəcə sizin bir, elə bir ki, yeni bir həyat fəaliyyətinizə başlamış olursunuz. İstər bu qida dəyişimində olsun, istər bu sağlam həyatla bağlı olsun, istər münasibətlə olsun. Yəni, hər bir şeydə beyni kontrol eləmək bizim əlimizdə olmalıdır. Yəni, siz düşüncəni, impulsu beynə ötürməyi bacarmalısınız. Məsələn, şəkərdən uzaq olmaq. Çox çətindir, çünki asıllıq yaradır insanlarda. Ancaq fikirləşməlisiniz ki, sizi sağlam həyat lazımdır və şəkər sizi hansı yola apara bilər? Burada da seçim, iradə və o məqsədimiz çox önəmlidir. Məqsədə gedən yolumuz çox önəmlidir. Əgər məqsədiniz varsa, siz o məqsəddə o beyni o yolda proqramlaşdıra biləcəksiniz. Əslində, Rəna xanım fərdi şəkildə məşğul olur, fərdi insanlara, idmançılara motivasiya verir. Ancaq böyük, misal üçün, klublara, kollektiv oynayan idman növləri var ki, orada komandalara, klublara daha çox motivasiya lazımdır. Misal üçün, bax, uzağa gelməyək, Qarabağ, yəni bu yaxınlarda UEFA Avropa Ligasında növbəti oyuna çıxmalıdır. O oyun Norveçdə oynayacaqlar Möldə komandası ilə çox vacibdir. Həmşə bunu Qurban Qurbanov və ətrafındakı, yəni yandakı məşqçilər daha yaxşı yerini yetirirlər. Həmşə Qarabağ ikinci oyunu daha yaxşı oynayır. Misal üçün, onları ruhlandırmaq üçün başqa nələr demək olardı? Əgər baxırlarsa, buradan eşitsinlər sizi. Çünki Möldənən oyunda ən azı uduzmamaq lazımdır. İlk növbədə onu qeyd edim ki, hər birimizin bir duyğu və hissi olur içərimizdə. Və duyğuların ən üstə gələn bir hissəsi sevgi və vətənpərvərlikdir. Belə düşünürəm ki, hər bir oyunda, hər bir oyunda biz vətənpərvərlik hissimizi ilk önə qoymalıyıq ki, çünki biz qalibiyyəti vətənimiz üçün, özümüz üçün, ətrafımız üçün, ailəmiz üçün, bizi sevən insanlar üçün alırıq, qazanırıq. İlk növbədə bu hisslərdən başlamaq lazımdır. Növbəti hiss isə onu qeyd edim ki, qorxu deyilən bir his var ki, adətən onu da qeyd edirlər ki, əgər rəqib sənin qorxunu hiss edirsə, sən artıq uduzmuş sayılırsan. Və mütləq şəkildə vacibdir ki, ilk növbədə siz qorxu hissinizi yenəsiniz. Böyük enerji frekansı olan bu qorxu gücü sizin gözünüzdən rəqibə bir enerji ötürür. Və buna görə də hər zaman deyirəm, döyüş meydanına çıxanda ilk növbədə qorxunuzu yenməlisiniz.
və o da yenə də beynə bir informasiya ötürməklə bağlıdır. Mən zaten əgər qalib hiss edirəmsə özümü, bir hiss özümdə yaradıramsa, o hisslə o meydana çıxıramsa, mən artıq qalibəm. Yox, əgər hər hansı bir fikrimdə, düşüncəmdə məni geriyə çəkən bir şey varsa, mən artıq o döyüş meydanına çıxmamalıyam. Və hətta bunu qeyd edim, döyüş meydanına elə çıxmaq lazımdır ki, rəqib dua etsin ki, siz o qoyulan qayda qanunlara riayət edəcəksiniz. Yəni, hətta bu gücü, bu emosiyanı o dərəcədə ötürməlisiniz ki, qarşı tərəf sizdən qorxsun. Bu çox önəmlidir. Əsas məsələ qorxu hissini yenməkdir və düşüncədə zatən qalib olduğunu düşüncənə yerləşdirməkdir. Əgər düşüncənizə yerləşdirmişsinizsə və o qalibiyyəti görürsünüzsə, o hissi keçirdinizsə içinizdə, yəni qalib olmama şansınız yoxdur. Bəli, aydındır. Bax, Rəna xanım, qarşıdan 2024-cü il gəlir, xoş gəlir. Artıq bir ay, təxmini bir ay vaxtımız var və indidən düşünürük ki, yeni ili harada keçirəcəyik, yeni ili necə qarşılayacaq və beynimizdə bir tətil planı tərtib edirik. Bax, bu proqramdan danışaq. Tətil proqramını necə tərtib etmək lazımdır? İlk öncə onu qeyd edim ki, ilin son ayları çox vacibdir. Nə üçün vacibdir? Çünki bizim hədəflərimiz, bizim əldə etdiyimiz nailiyyətlər hər zaman il sonu bizim motivasiyadır. Yəni, mən geri dönüb baxanda bu il ərzində bir şəxs olaraq nə əldə etdiyimi düşünməliyəm. Çünki nəyi əldə edirsinizsə, ilk növbədə uğurlarınıza düşüncənizi verməlisiniz ki, mən bir şəxs olaraq özümə, ölkəmə, ailəmə bu il nə qazandırdım? Mənfi tərəflərinə baxmırıq, ancaq müsbət tərəflərinə baxırıq və bu, bizim növbəti ilə daha da fərqli hisslərlə keçməyimizə kömək olur. Bunu da qeyd edim ki, hədəf və məqsədlər ilin sonunda qoyulmalıdır və siz 5 il sonra özümü harada görürəm, 5 il sonra, 1 il sonra yox, 5 il sonra özümü harada görürəm deyə yola çıxmalısınız. Ola bilər ki, bəlkə yeni ideyalarınız yarandı, yeni məqsədləriniz yarandı. Bu da sizin ilin sonunda qaldığınız enerjidən asılıdır. Hansı düşüncələrlə siz gedirsiniz növbəti ilə? Nəyi aparmaq istəyirsiniz, nəyi bu ildə qoymaq istəyirsiniz? Mən düşünürəm ki, hər kəs sevgi, cəsurluq, gözəl hisslərlə növbəti, sağlam bədən, sağlam düşüncə formalaşdıraraq növbəti ilə qədəm qoyacaq. Və hər kəsə arzu edirəm ki, həqiqətən də həyat gözəldir. Biz dünyaya nə cür baxırıqsa, dünya bizə o cür cavab verir. Bu ildə olan mənfi emosiyaları bu ildə qoyuruq. Növbəti ilə xoş, gözəl, motivasiya dolu uğurla adımlamağı hər kəsə önərirəm. Və Rəna xanım, sizin fikrinizcə idmanda fiziki hazırlıq yoxsa mənəvi dəstək? İdmanda fiziki hazırlıq da mənəvi hazırlıqdan əmələ gəlir. Çünki sən nə qədər ilk növbədə idman üçün sən mənəvi hazır olmalısın. Elə insanlar var ki, bizim ətrafımızda da var. Hər gün deyirlər ki, sabah mən idmanla məşğul olacam. Həftənin birinci günündən artıq idmana yazılıram. Həftənin birinci günündən mən sağlam. Bugün yiyim, sabahdan başlayacam. Bu o deməkdir ki, bizim irademiz zəifdir. Biz ilk növbədə irademizi gücləndirməliyik. Düşüncəmizi formalaşdırmalıyıq ki, qeyd etdiyim kimi, mənə nə üçün idman lazımdır? İdman mənim həyat tərzimdir, yoxsa hər hansı bir bədən formasına, belə deyim, qarşı tərəfi, məsələn, daha gözəl görsən mənim üçün mü lazımdır, yoxsa sağlam həyat üçün mü mənə idman lazımdır? Bax, mənəvi düşüncə buradan başlayır. Əgər siz sağlam həyatı seçirsinizsə, idman sizin həyatınızın bir tərzi olur. Çünki idman bir xarakterdir və bu xarakter insanın düşüncəsindən yaranır. Digər, əgər mənəvi cəhətdən siz zəifsinizsə, idman bir istiqamətdə sizə apara bilər. 3 ay, 5 ay, 6 ay. Amma həyat tərzini seçirsinizsə, sağlam həyat tərzini seçirsinizsə, əlbəttə ki, idman sizin bir xarakteriniz olur. Siz idmansız özünüzü düşünə bilmirsiniz. Və havanın soyuq olmağına baxmayaraq, bugün tıxacın olmağına baxmayaraq, elə insanlar tanıyıram ki, onların idman artıq bir həyat növüdür. Yəni, onlar idman üçün hər şeydən də keçərlər. Ad gününə getmirlər, qidalarına diqqət edirlər, dost-tanışla görüşmürlər. Çünki bu bir həyat tərzidir. Məyyən bir çərçivənin içində yaşayırlar. Bəli, bəli. Bu çərçivə də yenə də deyirəm, bu düşüncə tərzindən asılıdır. Bu insan artıq sağlam həyat tərzini seçib və o mənəvi olaraq da, düşüncə olaraq da bilir ki, bu sağlam həyat, bu idman onu hara aparır.
Yəni onun məqsədləri var məqsədlər və bu məqsədlərlə bəli, bu qeyd etdiyimiz kimi bugün ağrı var, sabah nəticə var. Yəni idmanda idmançılar bunu daha yaxşı bilir. İdman edirsən o ağrını hiss edirsən, əziyyəti hiss edirsən, amma onu nə kömək edir irəliləməyə? Onu o kömək edir irəliləməyə ki, onun bir nəticəsi var, yəni məqsədi var və o məqsədinə nail olmaq üçün bugün bu ağrını çəkir. Bu qədər. Və Rəna xanım, havanın soyuq olması dediniz. Bəli. Payız sindromu deyilən bir anlayış bəli, var. Bəli. Hava tez qaralır, hava soyuyur. Bunun bizim düşüncələrimizə təsiri nədir? Belə deyim, hava durumundan asılı olan insanlarda bir xarakter var. Onlar biraz romantik olurlar, biraz emosional olurlar. Hər zaman, məsələn, günəşli hava olanda onlar bir başqa cür olur. Payızda, yağışlı havada bir başqa cür. Və eyni zamanda elə insanlar var ki, özləri o notlara özlərini kökləyirlər. İnandırım sizi ki, bir yağışlı hava olanda, məsələn, əgər məni soruşsanız, mən hər zaman yüksək notlu klasik musiqilərə qulaq asmağı sevirəm. Amma elə insanlar var ki, onlar havaya görə musiqini seçir. Məsələn, bir avtomobildə oturanda bugün yağışlı bir havadırsa, mütləq şəkildə o musiqi də dəyişməlidir ki, sən bir az da özünü o dediyiniz kimi payız sindromuna köklüyürsən, keçirdirsən. Bu da doğru fikir deyil. Əslində, payızda sən daha düşüncələrinlə, qulaq asılı musiqilərlə getdiyin yerdə belə özünü motivasiya etməlisən. Çünki bu vacibdir. Və eyni zamanda hava ilə özümüzü bərabərləşdirməməliyik. Yəni, bugün hava yağışlıdırsa, mütləq şəkildə mən romantik olmalıyam. Bugün günəşlidirsə, mən daha sevinçli olmalıyam. Ümumiyyətlə, yəni, hava ilə bizim heç bir adiyyatımız yoxdur. İnsanların əksəriyyəti özdə xüsusi ilə yağış yağdı, yatmalı. Bəli, bu ondan irəli gəlir ki, artıq həyat tərzi və düşüncəsini o cür qoyub. Bugün, əgər mən pəncərəmi açıramsa, bugün mənə üzümə günəş vurursa, mən yaxşıyam. Əgər pəncərəni açıramsa, yağışsa, deməli, artıq, çünki o insan özünü hava ilə bərabərləşdirir. Biz əslində özümüzü heç nəyə bərabərləşdirməməliyik. Sırf bugün qalxdığım an vacibdir. Yataqdan qalxdığım anda hansı düşüncə ilə, hansı motivasiya ilə, hansı fikirlərlə oyanıramsa və eyni zamanda mən sizə deyim ki, dediyimiz sözlər də çox önəmlidir. Mən sağlamam, mən xoşbəxtəm, mən uğurluyam, uğurlu qadınam və ya kişiyəm. Bunlar da bizim irələməyimizə çox kömək edir. Yəni, bu özü də bir motivasiyadır. Bunu bir gün, iki gün yox, bunu bir ay etmək lazımdır. Ən azı 21 gün etmək lazımdır ki, bu sizin avtomatik şuuraltınıza yazılsın. Və siz 3-4 gün sonra bu hissi hiss edəcəksiniz ki, səhər duranda heç onu demədən də artıq sevgi dolu, uğurlu və bu hissləri yaşayan bir insan kimi. Özünüzü fərqli görə biləcəksiniz. Rəna xanım, mənə maraqlıdır, misal üçün, insanlar fərqlidir də. Müxtəlif insanlar sizə müraciət edirlər motivasiya ilə bağlı. Heç olubmu ki, həddindən artıq çətin olub, doğrudan onu motivasiya eləmək kifayət qədər çətindir. Ancaq ölkəsindən gəlmişsiniz. Bəli, bəli, olub. Bu da yenə qeyd etdiyim kimi, bilirsiniz, insanın ən böyük mübarizəsi, özü ilə müharibəsi və mübarizəsi, özü ilə olan müharibəsi və mübarizəsidir. Yəni, insanın özünə, hər kəsə qalib gələ bilərsən. İlk növbədə əgər özünə qalib gəlmirsənsə, bu çox gözəl bir sözdür və bunu biz işimizdə yaşamışıq. Məsələn, insan gəlir, ona başa salırsan ki, yəni, fikrivi dəyiş, düşüncəvi dəyiş, həyata baxışıvı dəyiş, nə qədər sən narazı olursansa işindən, nə bilim, hər bir şəraitindən əgər narazısansa, sən o enerjini zatən cəlb edirsən dünyadan. Sən nə qədər narazısansa, biri o qədər də narazı olmağına səbəb yaranır. Əgər sən sevinçlisənsə, mümkün deyil ki, sənə sevinç yaradan və ya xoşbəxtlik gətirən və ya uğur gətirən istiqaməti cəlb etməyəsən. Çünki elə bir dövrdə yaşayırıq ki, bilirsiniz ki, frekans, enerji, düşüncə, bunlar hamısı var və mən onu görmürəmsə, o yoxdur deyə bilmərəm. Çünki elə bir erada yaşayırıq ki, dünyanın bir istiqamətindən digər istiqamətindən biz zəng edə bilirik, müəyyən şəkildə bağlantı da yarada bilirik. Yəni, onu qeyd etmək istəyirəm ki, ilk növbədə insan düşüncəsində onu dəyişdirməlidir. Biz deyirik, başa salırıq, amma görürəm ki, insan mənə qayıdır ki, yox, əgər belə olsaydı, hər kəs xoşbəxt olardı. Hər kəs xoşbəxt olmağı üçün öz üzərində işləməyi bacarmalıdır. Birinci özün, sonra artıq ətrafdakılar. Rəna xanım, təəssüf olsun ki, vaxtımız yekunlaşır, sağollaşmaq məcburiyyətindəyik. Çox təşəkkür edirəm, çox səmimi söhbəti maraqlı oldu, düşünürəm tamaşaçılarımız üçün də maraqlı oldu. Çox yaxşı motivasiya elədiniz bizi, deyərdim, minnətdarım hər şey gələk, uğurlar sizə. Çox sağ olun bir daha. Çox sağ olun, minnətdarım. Belə hörmətli tamaşaçılar, İdman Səhərin birinci hissəsi yekunlaşdı, onun tamamında İdman Xəbər var, ikinci hissədə görüşəcəyik, hələlik.
Yenidən xoş gördük hər birinizə, hörmətli tamaşaçılar. İkinci hissə efirdədir, idman səhəri izləyirsiniz və başlayırıq xəbərlərlə. Hansı ki, artıq buna qədər idman xəbərin izləmişsiniz. Bizim də idman xəbərin çatdıra bilmədiyi xəbərləri sizə çatdıracağıq. Misal üçün, Barcelona Messiyə vida mərasimi keçirəcək. Inter Miami hücumçusu Lionel Messi 2024-cü ildə Camp Nou-da vida maçına çıxacaq. Belə ki, gələn ilin noyabrın 29-una keçirəcək maç həm də klubun 125 illiyi şərəfinə təşkil ediləcək. Messi klubun əfsanələr komandasının heyətində dünya komandasına qarşı oynayacaq. Onun komandasında Ronaldinho, Romario, David Villa, Rivaldo, Cesc Fabregas, Luis Enrique kimi keçmiş ulduz futbolçular yer alacaq. Rəqib komandada isə Cristiano Ronaldo, Zinedine Zidane, Sergio Ramos, Gareth Bale kimi sabiq reallı futbolçular oynayacaqlar. Onu da qeyd edeyim ki, artıq Ronaldo və Messi 2024-cü ilin əvvəlində artıq üzə gələ bilərlər, bir-birlərinə rəqib ola bilərlər. Artıq bir neçə gün bundan əvvəl bu haqda bir məlumat yayıldı. Ancaq indiyə kimi 36 rəsmi maçda üzə gələn Ronaldo və Messi bu dəfə yollaşı görüşündə qarşılaşacaqlar ki, Messinin Inter Miami-si Ronaldo'nun əl-nəsrinə qarşı mübarizə aparacaq. Və Orxan, sənin bu xəbərindən sonra sıradakı sujet düşünürəm ki, daha yerinə düşər. Sıradakı sujetimiz idman tarixində yer alan maraqlı hadisələrə həsr olunub. Futbol kiçikdən böyüyə qədər hər kəsin sevdiyi və rəğbət bəslədiyi idman növlərindən biridir. Onun tarixinə nəzər yetirdikdə isə çoxlu maraqlı hadisələrə, qeyri-adi məqamlara şahidlik edirik. Əbəs yerə demirlər ki, futbol dünya içində ayrı dünyadır. Belə maraqlı hadisələrdən biri 1950-ci ildə keçirilən futbol üzrə dünya çempionatında qeydə alınıb. Belə ki, həmin dünya çempionatına yollanmaq istəyən Hindistan millisinə FIFA mundiala qatılmaq icazəsi verilib. Səbəb isə onların futbolu ayaqyalın oynaması idi. Futbol yarandığı gündən bu zamana qədər qapısından 149 gol buraxan komanda görmüsünüz. Maraqlıdır ki, Madagaskar klubu Solemrin Adema kollektivinə qarşı maçda öz qapısında 149 gol görüb. Onlar məhz hakimə etiraz əlaməti olaraq bu qolların qapılarına vurulmasına şərait yaradıb. Zimbabvenin ordu klubu Konus Tekstilin futbolçusu Elisha Banda sıradan bir kluba transfer olduqdan sonra keçmiş komanda yoldaşları tərəfindən qaçırılaraq 8 gün şiddətə məruz qaldı. Sonradan futbolçunu əlləri və ağzı bağlı şəkildə küçədə tapıblar. 1986-1990-cı illərdə təşkil olunan dünya çempionatlarında Argentina milli komandasının qeyri-adi totemləri olub. Argentina yığması toyuq əti yemək uğursuzluq gətirir deyə futbolçulara toyuq ətini yemək qadağan edilib. Futbolda ədaləti hakimlər təmin edir. Ədalət təmsilçiləri yeri gəldiyi zaman kobudluqla yadda qalan oyuncuları meydandan kənarlaşdırır və ya onlara xəbərdarlıq edirlər. İngiltərəli referi Martin Silvestr isə 1998-ci ildə İngiltərə aşağı liqasında futbolçuya yumruqla xəsarət yetirdiyi üçün özünə qırmızı vərəqə göstərərək tarixi keçib. Təbii ki, bu hadisələr nə ilkdir, nə də son. Futbolun nüfuzuna xələl gətirmədiyi müddətcə yaşanan hər bir məqam illər keçsə də maraqla xatırlanır və təbəssümlə yad edilir. Noyabrın 27-sində Sərhədçi İdman Mərkəzində yərbicilər arasında güləş üzrə 36-cı çempionat keçiriləcək və artıq bütün iştirak etmək istəyən heyət hazırdır. Fərqli şəki dərəcəsində mübarizə aparacaq idmançılarımız. Onu da nəzərinizə çatdıraq ki, bu yarış 7 gün davam edəcək və artıq 26 idmançının adı məlumdur. 26 idmançı öz qüvvəsini sınayacaq bu yarışda. Bütün idmançılarımıza uğurlar arz edirik. Azərbaycanın 1-ci liqasında 9-cu turun oyunları davam edir. Ötən gün daha 3 qarşılaşma keçirildi ki, nəticələrlə tanış olun. Deməli, Moik Saatlıda Araz Saatlını 1-0 hesabına məğlub elədi. Zakatala Mingəçevirə eyni hesabla qalib gəldi və nəhayət İmişli Qaradağ Lökbatan komandalarının görüşündə qapılara ümumiyyətlə qol vurulmadı. Bu nəticələrdən sonra hal-hazırda turnir cədvəlində maraqlı bir vəziyyət yaranıb. Mərkəzi Ordu İdman Klubu 19 xalla turnir cədvəlinin lideridir. Qaradağ Lökbatan 1 xal az toplayıb 2-cidir. İrəvan 17 xalla 3-cü pillədə qərarlaşıb. Sırada daha bir sujetimiz var. Orxan, təklif edərdim ki, tamaşaçılarımızla birlikdə bu sujeti izləyək. Sujetimiz biatlona həsr olunub. Buyurun, baxaq. Biatlon iki ayrı növü.
xizək sürmə və tüfəng atıcılığını özündə birləşdirən qış idmanıdır. Onun tarixi Norveç əskərlərinin təlimi ilə bağlıdır. Trisel adlanan ilk biatlon klubu 1861-ci ildə yaradılır. İdmanın bu növündə 20 km məsafəyə təxminən hər 3-5 km-dən bir tüfənglə 4 dəfə atəş açılır. Biatlon 1920-ci illərdə Skandinaviya ölkələrində, İsveçlə, Fransa və Avstriyada hərbi patrulların atəş açma, qumbara tullama məqsədi ilə xizək yarışlarına daxil edilir. Onun müasir növü 1950-ci illərin əvvəllərində formalaşır. Norveç, Rusiya, Finlandiya, İsveç, Polşa, Rumuniya və bir sıra digər ölkələrdə geniş yayılıb. 1948-ci ildə Beynəlxalq Müasir Beşnövçülük və Biatlon İttifaqı təsis olunub. 1958-ci ildə kişilər arasında ilk dünya çempionatı keçirilib. 1960-cı ildən isə qış olimpiya oyunlarının proqramına daxil edilib. 1978-ci ildə biatlon idman növündə dəyişikliklər edilərək hərbi döyüş tüfəngləri kiçik çaplı tüfənglərlə əvəz edilib. Bu zaman hədəflərədək məsafə 150 metrdən 50 metrədək qısaldılıb. Xüsusi biatlon trasları və tamaşaçı tribunaları olan atəş açma meydançaları dikilib. 1984-cü ildə qadınlar arasında ilk dünya çempionatı keçirilib. Qadınlar ilk dəfə 1992-ci ildə Albertville-də iştirak ediblər. 1993-cü ildə 70-ədək Milli Federasiyanı birləşdirən Beynəlxalq Biatlonçular İttifaqı yaradılıb. Biatlon yarışları qaçışdan ibarətdir. Çünki trek özü 2 və ya 4 hissəyə bölünür. Hər biri meyilli və dik vəziyyətlərdə atəş xəttini keçməkdən ibarətdir. Səhvlərdən asılı olaraq idmançıya cəza tətbiq olunur. Qaçış yarışında olduğu kimi, burada da ən sürətli olan idmançı qalib gəlir. Biatlon idmanı zamanı hər dəfə atəş məsafəsi azalır. Yalnız sonuncu hədəf birinciyə bərabər olur. Çünki ona ayaq üstə və dayaqsız atəş açırlar. Birinci 3 mərhələdə istənilən vəziyyətdən atəş açmaq olar. Hər hədəfə 5 güllə atılır. Hər yan keçən gülləyə görə biatlonçu 2 dəqiqəlik cərimə olunur. Cərimə dəqiqələri də nəzərə alınmaqla yürüşə daha az vaxt sərf edən idmançı qalib elan edilir. Tüfəng kiçik kalibrilidir. Onun patron və sursatsız minimum çəkisi 3,5 kg-dır. Hədəflər 50 metr məsafədə yerləşir. Onlardan 5-i dairəvidir. Beynəlxalq Biatlon Federasiyası yeni layihəsini ictimaiyyətə təqdim edir. Mərkəz digər aparıcı idman növlərində olduğu kimi tarixdə iz qoyan nümayəndələrin adını şərəf zalına daxil edir. Artıq biatlonun şərəf zalında 4 əfsanənin adı var. Söhbət Ole Einar Bjørndalen, Sven Fischer, Katie Wilhelm və Andrea Hinkel-dən gedir. Qeyd edək ki, əfsanəvi norveçli idmançı Bjørndalen biatlon tarixinin ən titullu nümayəndəsidir. O, karyerası ərzində 8 dəfə olimpiyadanın, 18 dəfə dünya çempionatının, 6 dəfə isə dünya kubokunun qalibi olub. Almaniyalı Fischer 4 dəfə olimpiyadanın, 8 dəfə isə dünya çempionatının qızıl mükafatçısıdır. Onun həmyerlisi Katie Wilhelm isə 3 qat olimpiya və 5 qat dünya çempionluğu sevincini yaşayan ilk biatlonçu kimi tarixə düşüb. Daha bir alman biatlonçu Hinkel 2 qat olimpiya və 8 qat dünya çempionatı. Daha çox belə idman növlərində uğurlar qazanırlar. Bizdə təəssüflər olsun ki, qış idman növləri o qədər də populyar deyil, ancaq hər halda olimpiya oyunlarında təmsil olunuruq. Nəysə ki, davam edirik. Artıq 2024-cü ildə də hiss eləməyə başlamışıq. Gözəl Bakımızda artıq 2024-cü ilə hazırlaşır, şəhərimizdə yeni ilə demək olar ki, hazırlıq işləri görülür. Xoş gəlir 2024. Xəbərlərlə davam edirik. Qeyd edeyim ki, Avropa çempionatına gedən komandaların böyük əksəriyyəti məlumdur. 3 yer uğrunda 12 komanda mübarizə aparacaq. Həmin 3 komanda da Millətlər Liqasına keçirilən play-off oyunlarından sonra məlum olacaq. Yarım final oyunları martın 21-də olacaq. Finallar 26-sında. Ancaq kim kimdən oynayacaq, bu haqda da məlumatınız olsun istəyirəm. Deməli, Millətlər Liqasında A Liqasından Polşa, Estoniya ilə Uels, Finlandiya ilə yüzə gələcək. B Liqasından İsrail, İslandiya ilə Bosniya-Hersegovina, Ukrayna yığması ilə münasibətləri aydınlığa gətirəcək. Və nəhayət, sonuncu dörtlüyüdə kimlər var? Deməli, Gürcüstan, Lüksemburqla oynayır, Yunanistan da Qazaxıstanla. Və hər dörtlüyüdən bir komanda Avropa çempionatına, daha doğrusu gələn keçiriləcək Almaniyada təşkil olunacaq qitə yarışında iştirak edəcək. İdman Səhərin öz missiyası var, hər zaman öz izləyicilərinə maraqlı sujetlər hazırlayır. Və Orxan, sıradakı sujetimizdə darts idman növünə həsr olunub. Darts yarışları bildiyimiz qədər çox məşhurdur. Hətta darts idman növünə aid filmlərdə də kadrlar görə bilirik tez-tez. Biz də düşündük ki, qoy elə İdman Səhərin izləyiciləri də bu idman növünü yaxından tanısın.
Darts divarda asılmış dairəvi hədəfə vurmaq üçün oynanılan oyun növüdür. İlk dəfə Britaniya adalarında yaranıb. Bu oyunun müxtəlif növləri və qaydaları var. Darts əvvəllər Böyük Britaniya, Hollandiya, Skandinaviya, Amerika Birləşmiş Ştatları və bəzi digər ölkələrdə əyləncə məkanlarında nümayiş olunurdu. Lakin hazırda darts peşəkar səviyyədə oynanılır. Darts oyuncularına isə dartsçı deyilir. Hədəfin adı bat, yəni ox atma üçün məşq sahəsi adlanır. Oyunun ilk dəfə əsgərlər arasında yarandığına dair də müəyyən fərziyyələr var. Ehtimala görə əsgərlər ağacda müəyyən olunmuş hədəfləri nişan alır, nəticədə quru ağacda yaranan çatlar yeni oyunun yaranması üçün ilham mənbəyi olur. Dartsların əvəzinə əvvəlcə kəsilmiş oxlar və ya çarpaz boltlar istifadə edilirdi. Oyun üçün hazırlanmış ilk oxlar ağacdan oyulmuş, ucu qurğuşunla örtülmüş, lələkləri isə quş lələklərindən hazırlanmışdı. İlk metal darts misdən hazırlanmışdı. Oyunda hədəfin mərkəzi yerdən 1,73 metr hündürdə olmalı və oyuncuların darts atdığı xəttə qədər olan məsafə 2,37 metrdir. Standart hədəf 20 nömrələnmiş sektora bölünür. Adətən qara və ağ, hər birində isə 1-dən 20-yə qədər nömrə verilir. Hədəfin mərkəzi ağ-qara xətlə işarələnir. Qaydalara əsasən, ətrafındakı yaşıl halqaya vurmaq 25 xal kimi dəyərləndirilir. 3 atışın maksimum mümkün nəticəsi isə 180 xaldır. İdman növlərinə həsr olunan bədii və sənətli filmlər lentə alınır. Darts oyunlarının da təsvir olunduğu kadrları ekran işlərində tez-tez izləyirik. Обожаю поэзию. Которая всегда... Нет. О, да. Bax, belə izlədiyi sujeti və bir xəbərlə davam eləmək istəyirəm. Deməli, son zamanların ən çox inkişaf edən məşqlərindən biridir. Qarabağın UEFA Avropa Liqasındakı rəqiblərindən Bayer Leverkusen'in çalışdırıcısı Xabi Alonso. Bu arada Karl-Heinz Rummenigge ona haqqında xoş sözlər deyib. Deyib ki, Xabi məşqçiliyi peşəsini sıfırdan öyrənmək üçün vaxt ayırdı. Onun böyük məşqçi olacağını bilirdim. Bayer böyük hörmətə layiqdir. Çox cəlb edici futbol oynayırlar. Bayer Leverkusen'i nəzərdə tuturdu. Bu arada belə bir məlumat da çıxdı ki, ola bilsin ki, növbəti mövsümdən artıq Bayer Münhenin sükanı arxasında olsun Xabi Alonso. Gözləmək lazımdır. Əziz sürət həvəskarları, yəqin ki, hazırda bizi izləyirsiniz. Elə Formula 1 yarışlarını azarkeşi olan izləyicilərimiz də İdman TV vasitəsilə bu yarışları canlı-canlı izləyə bilərsiniz. Bu şərait siz izləyicilər üçün yaradılıb. Və elə sıradakı sujetimizdə Formula 1 yarışlarının pilotlarına həsr olunub. Çox danışmayacağım bu haqda sujetdən görəcəksiniz. Buyurun, baxaq. Baxaq. Formula 1 Olimpiya oyunları və futbol üzrə dünya çempionatından sonra beynəlxalq miqyasda ən populyar idman tədbiri sayılır. 1950-ci ildə əsası qoyulan bu yarışın zəngin tarixi var. Avtomobil idmanının zirvəsi adlandırılan Formula 1 yarandığı gündən bəri məşhur idmançılar və komandalarla daim gündəmdə olub. Qeyd edək ki, 1904-cü ildə fəaliyyətə başlayan Beynəlxalq Avtomobil Federasiyasının təşəbbüsü ilə ötən əsrin əvvəllərində də yarışlar keçirilirdi. 1930-1940-cı illərdə avtomobil yarışlarını müntəzəm, yeganə mötəbər turnirə çevirmək məqsədi ilə bir neçə tədbir təşkil olundu. Lakin 2-ci Dünya Müharibəsi görülən işi yarımçıq qoydu. Yalnız hərbi əməliyyatlar qutarandan sonra 1950-ci ildə Beynəlxalq Avtomobil Federasiyasının müəyyən etdiyi qaydalar əsasında Formula 1 çempionatını təsis etdilər. İlk yarış İngiltərənin Silverstone trasında keçirildi və İtaliyalı Giuseppe Farina'nın qələbəsi ilə başa çatdı. 2023-cü ildə isə pilotlar artıq 74-cü çempionatın startına çıxırlar. Xatırladaq ki, mövsümün 22 yarışı artıq geridə qalıb. Red Bull kollektivinin pilotu Max Verstappen 549 xalla bütün rəqiblərindən öndədir. Mühəndislərin mübarizəsində Red Bull komandası 782 xalla liderdir. Onun ən yaxın rəqibi Mercedes isə 382 xalla ikinci yerdə qərarlaşır. İlin son Qran Prisi noyabrın 24-dən 26-sına qədər Birləşmiş Ərəb Əmirliklərinin Əbu Dabi şəhərində keçiriləcək. İndi Formula 1 komandalarında minlərlə insan çalışır. Burada hər kəsin müəyyən bir rolu var. Şübhəsiz ki, bolidlərin təhlükəsizliyi və sürücülərin sağlamlığı ən mühüm məqamdır.
Bu amillərə nə qədər böyük diqqət yetirilsə də, ayrı-ayrı mərhələ yarışlarında qəzalar istisna deyil. Bəzən bunlar faciə ilə də nəticələnir. Ötən əsrlə müqayisədə indiki dövrdə çempionat daha kütləvi və daha populyar xarakter aldı. 2016-cı ildən Azərbaycan Respublikasında yarışların təşkilatçılarından birinə çevrilib. Bakı şəhər halqası yaşayış məntəqəsinin mərkəzində geniş prospektlərlə yanaşı, ensiz küçə və sıx döngələrdən ibarət unikal traslardan biri hesab olunur. Burada indiyədə ayrı-ayrı mövsümlərdə Nico Rosberg, Daniel Ricciardo, Lewis Hamilton, Valtteri Bottas, Sergio Perez kimi görkəmli pilotlar qələbə qazanıblar. Mütəxəssislər həmçinin Azərbaycan Grand Prix-sini müxtəlif mövsümlərdə şəhər treklərində keçirilən ən maraqlı turniri adlandırıblar. Bu yarış sayəsində ölkəmizin beynəlxalq nüfuzu xeyli artıb. Bakıda Formula 1 üzrə növbəti Grand Prix mərhələsi isə 2024-cü ilin sentyabrında olacaq. Əziz idman sevərlər, bugün idman səhərin həftə içi son buraxılışı idi. Qarşıda sizi maraqlı İdman TV-də maraqlı layihələr və verilişlər gözləyir. İdman TV-də qalın və qarşıda şənbə bazar var. Hər birinizə xoş istirahət arzu edirik. Biz gedirik. Sağ olun, sağlıqla qalın. Hələlik.